Salam, hörmətli tamaşaçılar. Yaxın Şərqdən 16 mindən çox könüllü döyüşlərə qatılmaq istəyir. Belə açıqlamayla Rusiyanın müdafiə naziri Sergey Şoygu çıxış edib. Rusiya-Ukrayna müharibəsinin 16-cı günündə yaşananlardan bir qədər sonra məlumatla olacaqsınız. Əvvəlcə bəzi xəbər başlıqlarına nəzər salaq. Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsi mövqelərimizi atəşə tutdu. Rusiya-Ukrayna müharibəsinin 16-cı günü. İtkilər artır. Rusiya Prezidenti Vladimir Putin Ukraynaya döyüşlərə könüllülərin cəlb edilməsinə razılıq verdi. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Amerikalı həmkarı Joseph Biden arasında telefon danışığı oldu. Ədliyyə Nazirliyi Probasiya Xidməti tərəfindən 5730 nəfərin ölkədən çıxışına qoyulan qadağa götürüldü. Novruz bayramında 8 gün ardıcıl qeyri-iş günü olacaq. İndi isə daha ətraflı. Prezident İlham Əliyev İranın yol və şəhər salma naziri, Azərbaycanla İran arasında iqtisadi, ticarət və humanitar sahələrdə əməkdaşlıq üzrə Dövlət Komissiyasının həmsədri Rüstəm Qasiminin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə bölgədə yaranmış yeni reallıqların əməkdaşlıq üçün yaxşı imkanlar yaratdığı qeyd edilib. Xüsusilə nəqliyyat sahəsində bugün imzalanacaq Azərbaycan hökuməti ilə İran hökuməti arasında İranın ərazisindən keçməklə Azərbaycanın Şərqi Zəngəzur iqtisadi rayonu ilə Naxçıvan Muxtar Respublikası arasında yeni kommunikasiya bağlantılarının yaradılması haqqında anlaşma memorandumunun önəmi vurğulanıb. Yeni dəhlizin həm nəqliyyat, həm də elektrik enerjisi üçün önəmli bir beynəlxalq dəhliz olacağı qeyd edilib. Görüşdə İran şirkətlərinin işğaldan azad edilmiş ərazilərdə işə başlamasından məmnunluq ifadə olunub. Prezident İlham Əliyev Gürcüstanın Ədliyyə Naziri Rati Breqadzenin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycanla Gürcüstan arasında dostluq əlaqələrinin müxtəlif sahələrdə, o cümlədən nəqliyyat, enerji, ticarət sahələrində uğurla inkişaf etdiyi bildirilib. Səfər çərçivəsində nazirliklər arasında imzalanan əməkdaşlıq memorandumunun bu sahədə əlaqələrin genişləndirilməsi işinə töhfə verəcəyinə əminlik ifadə olunub. Martın 10-u saat 19:45-dən martın 11-i saat 08:35-ədək Azərbaycan ordusunun mövqeləri müxtəlif istiqamətlərdən fasilələrlə atəşə məruz qalıb. Füzuli, Xocavənd, Ağdam və Xocalı rayonları istiqamətlərində yerləşən mövqelərimiz Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən müxtəlif çaplı atıcı silahlardan istifadə edilməklə atəşə tutulub. Bundan başqa Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhəddinin Basar Keçər rayonunun Zərkənd, Aşağı Şorca, Əzizli yaşayış məntəqələrində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə, Barmaqbinə və Yuxarı Ayrım yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini də atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu NATO-nun baş katibi Jens Stoltenberg ilə görüşüb. Baş katib Antalya Diplomatiya Forumunda çıxış edəcək. Onda qeyd edək ki, Jens Stoltenbergin Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla da görüşü gözlənilir. Əgər könüllü olaraq Donbasda yaşayanlara kömək üçün getmək istəyənlər varsa, onların bu arzusunu yerinə yetirmək və döyüş bölgəsinə keçməsinə kömək etmək lazımdır. Bu sözləri Rusiya Prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının iclasında çıxışı zamanı deyib. Ölkənin Müdafiə Nazirliyi isə Ukraynanın qərbində sıradan çıxardığı hərbi aerodromların sayını açıqlayıb. Bu arada Ukrayna Prezidenti Vladimir Zelenski növbəti video müraciəti zamanı Rusiya hərbiçilərinin məhv etmək istədiyi şəhərlərdə yaşayan insanları xilas etmək üçün əllərindən gələni etdiklərini deyib. Müharibənin 16-cı günündə yaşananlar sıradakı süjetdə. Rusiya-Ukrayna müharibəsinin 16-cı günü. Müharibə başlayandan ilk dəfə olaraq Ukraynanın arxa cəbhəsindəki şəhərlərə raket zərbələri endirilib. Dnepr-də bir nəfərin öldüyü xəbər verilir. Ukrayna Müdafiə Nazirliyinin məlumatına görə Rusiya ələ keçirdiyi ərazilərdə fəal təbliğat kampaniyası aparır. Məlumata görə Rusiya hərbiçiləri Çernigov vilayətində itki verməkdə davam edir. Rusiya Müdafiə Nazirliyi isə Ukraynanın qərbində iki hərbi aerodromu sıradan çıxardıqlarını açıqlayıb.
Nazirliyin rəsmisi Igor Konashenkov, Lutsk və Ivano-Frankovskdakı hərbi obyektlərin dəqiq silahlarla vurulduğunu bildirib. Qrupirovka vojsk Donetsk Narodnoy Respublikası asvobojden qorod Volnovaxa. Donetsk Xalq Respublikası qruplaşması Volnovaxa şəhərini azad edib. Həmçinin Olginka, Veliko Anadol, Zülyonik qay yaşayış məntəqələri də nəzarət altına alınıb. İrəliləyiş dərinliyi 6 kilometr təşkil edir. Rusiya Prezidenti Vladimir Putin Ukraynaya könüllülərin cəlb edilməsi ideyasına razılıq verib. Qərb sponsorları münaqişədə iştirak etmək üçün muzdurlar topladığını gizlətmirlər. Onlar bunu beynəlxalq hüququn bütün normalarına məhəl qoymadan açıq şəkildə edirlər. Buna görə də əgər könüllü əsasda Donbasda yaşayanlara kömək üçün getmək istəyənlər varsa, onların bu arzusunu yerinə yetirmək və döyüş bölgəsinə keçməsinə kömək etmək lazımdır. Rusiya Müdafiə Naziri Sergey Şoygu məruzə ilə çıxış edib. O, yaxın şərqdən 16 mindən çox könüllünün döyüşlərə qatılmaq istədiyini söyləyib. Həmçinin Şoygu hərbi əməliyyatlarda iştirak edərək yaralanan rus hərbiçiləri ziyarət edib. Onları medallarla təltif edib. Leytenant Medisinskaya Služba Mirishnichenko Mariya Nikolayevna. Ukrayna prezidenti Volodymyr Zelenski isə xalqa növbəti video müraciət edib. Naşıq lüdəy umistax, yəki vorux. Biz düşmənin məhv etmək istədiyi şəhərlərdəki insanları xilas etmək üçün hər şeyi edirik. Əvvəlki iki gündə humanitar dəhlizlərin işini nəzərə alaraq, biz artıq 100 minə yaxın insanı təxliyə etmişik. Lakin Mariupol və Volnovaxa şəhərləri tamamilə blokadadadır. Humanitar dəhlizin işləməsi üçün lazım olan hər şeyi etsək də, Rusiya qoşunları atəşi dayandırmadı. Buna baxmayaraq, mən hər halda Mariupola ərzaq, su, dərman ilə yük maşınlarından ibarət karvan göndərmək qərarına gəldim. NATO-nun baş katibi Jens Stoltenberg isə müharibəyə son qoymaq üçün əllərindən gələn hər şey edəcəklərini bildirib. Türkiyənin təşəbbüslərini müsbət qiymətləndirirəm. Prezident Putin savaşı dayandırmalı və əsgərlərini Ukraynadan çıxarmalıdır. Bu müharibə Ukraynadan başqa ölkəyə keçməməlidir. Ukraynaya dəstək verməliyik. Bu arada Avropa İttifaqı Rusiya və Belarusa təzyiqləri daha da artırmağı planlaşdırır. Amerika Birləşmiş Ştatları Senatı Ukraynaya 13,6 milyard dollarlıq yardım paketini təsdiqləyib. Rusiyanın xahişi nəzərə alınaraq BMT Təhlükəsizlik Şurasında Ukrayna ərazisində bioloji laboratoriyaların fəaliyyəti ilə bağlı bugün iclas keçiriləcək. Avropada martın 1-dən ilk dəfə olaraq qazın qiyməti 1000 kubmetr üçün 1400 dollardan aşağı düşüb. Bunu London birjasının məlumatları sübut edir. Ümumilikdə qazın qiyməti ticarət başlayandan bəri 23% ucuzlaşıb. Onu da xatırladaq ki, martın 7-sində Avropada qazın qiyməti tarixi rekorda imza atıb. Həmin vaxt qazın qiyməti 79% artaraq 1000 kubmetr üçün 3900 dollar təşkil edib. Amerika Birləşmiş Ştatlarında 12 ay ərzində inflyasiya son 40 ilin ən yüksək səviyyəsinə çatıb. Bu barədə Amerika Birləşmiş Ştatları Əmək Departamentinin hesabatında qeyd olunub. Belə ki, son 12 ayda inflyasiyanın 7,9% artdığı bildirilir. Ərzaq və enerji qiymətləri nəzərə alınmasa, inflyasiya 12 ayda 6,4% artıb. Bu, 1982-ci ildən bəri ən kəskin illik artımdır. Məlumata əsasən, 2022-ci ilin yanvar-fevral aylarında İnflyasiya 0,8% artıb. Finlandiya parlamenti NATO-ya qəbul məsələsi ilə bağlı dinləmələr keçirəcək. Bunu ölkənin başnaziri Sanna Marin bildirib. Başnazir həmin məsələyə dair məqbul qərarın qəbul olunacağına ümid etdiyini açıqlayıb. Məlumata əsasən, ölkə əhalisinin təxminən 5% Finlandiyanın NATO-ya olmasını istəyir. Asemasta, niin lasten oikeuksien mukaan niin näitä... Amnistiya aktı ilə 1200 məhkum pul cərməsi cəzasından azad edilib. Cərmələrin miqdarı ümumilikdə 1 milyon 500 min manat olub. Ədliyyə Nazirliyinin cəzaların icrasına nəzarət üzrə müfəttişliyinin rəisi Malik Ələkbərov bildirib ki, 2 il ərzində penitensiyar xidmət yanında xüsusi komissiya tərəfindən 3560 məhkumla bağlı məhkəmələrə müraciət edilib və onlar vaxtından əvvəl cəzadan azad olunub. 840 məhkum məhkəmə qərarı ilə məntəqə tipli cəza çəkmək
müəssisəsinə keçirilib. Amnistiya aktı tətbiq edilən vətən müharibəsi iştirakçılarının sayı da açıqlanıb. Amnistiya aktı 86 nəfər vətən müharibəsi iştirakçısına şamil olunub. Eləcə də amnistiya aktının icrası ilə bağlı Ədliyyə Nazirliyi Probasiya Xidməti tərəfindən 5730 nəfərin ölkədən çıxışına qoyulan qadağanı götürdüyünü bildirib. 69 şəxs prokurorluqla razılaşdırmaqla qərarla amnistiya qərarı adəti ədliyyə orqanları və məhkəmələri tərəfindən ümumilikdə 15450 nəfərə tətbiq olunmuşdur. Həmin şəxslərdən cəzadan azad edilmişdir 8626 nəfər, cəza müddətləri azaldılmışdır 6489, cinayət təqibinə xitam verilmişdir 332 nəfərin. Amnistiya aktı tətbiq edilmiş şəxslərdən 735-i qadın, 45-i yetkinlik yaşına çatmayan, 491-i 60 yaşına çatmış şəxslər, 83-ü isə əcnəbi olmuşdur. Beynəlxalq qlaukoma həftəsi çərçivəsində qlaukomanın müasir diaqnostikası və müalicəsi mövzusunda elmi praktik konferans keçirilib. Tədbirdə qlaukomanın müasir diaqnostik təhlili, onun müalicəsi və bu növ xəstəliklərin aradan qaldırılması ilə bağlı fikir mübadiləsi aparılıb. Konferansda Türkiyədən, regionlardan, digər təşkilat və mərkəzdən həkim heyəti iştirak edib. Onu da qeyd edək ki, xalq arasında göz təzyiqi və ya qara su olaraq adlandırılan qlaukoma dünyada 80 milyona yaxın insana təsir edən göz xəstəliyidir. Müalicə edilmədiyi halda körlüklə nəticələnir. Şuşa ili, Şuşa zəfəri adlı sərgi keçirilib. Sərgidə 14 nəfər əlilliyi olan şəxsin Zəfər, Şuşa, Azərbaycan tarixi və Novruz mövzularında təxmini 500 sənət nümunəsi nümayiş olunub. Sərginin keçirilməsində məqsəd həmin şəxslərin yaradıcılıq potensialını inkişaf etdirməkdir. İkinci Qarabağ müharibəsi zəfərlə başa çatdı və bu zəfəri özündə əks etdirən bir sıra yaradıcı insanlar var və həmin yaradıcı insanlar nə qədər əsərlər yaradılarsa, bir o qədər də qan yaddaşlarımızda bunlar həkk olunur. Bu günləri biz qazilərin özlərinin isə bu qan yaddaşında necə qalıb və bunları necə həyata keçirirlər, necə sənət əsərlərinə çevirirlərsə, o sərginin, yəni ki, sərginin şahidi olduq. Və sonuncu xəbərimiz Novruz bayramı ilə əlaqədar 8 gün ardıcıl qeyri-iş günü olacaq. Nazirlər Kabinetinin 2022-ci il üçün Novruz, Ramazan və Qurban bayramı günlərinin müəyyən edilməsi haqqında qərarına əsasən 2022-ci il martın 20-si, 21-i, 22-si, 23-ü və 24-ü Novruz bayramıdır. Martın 20-si bazar gününə təsadüf etdiyi üçün Əmək Məcəlləsinə əsasən iş və istirahət günlərinin yeri dəyişdiriləcək 25 mart qeyri-iş günü olacaq. Beləliklə, 26 və 27 mart tarixləri də şənbə gününə təsadüf etdiyi üçün Novruz bayramı ilə əlaqədar 8 gün ardıcıl iş olmayacaq. Sizə çatdıracağımız əsas xəbərlər bunlar idi, hörmətli tamaşaçılar. Hadisələrin inkişafını İTV Xəbərin saat 18 buraxılışında izləməyi nəzərdən qaçırmayın.